Nəqliyyat Nazirliyinin ləğvindən sonra sabiq nazir Ziya Məmmədovun işindən uzaqlaşdırılması aktual olaraq qalır. Nazirin işini itirməsi cəmiyyət tərəfindən birmənalı qarşılanmadı. Hətta siyasi arenada belə ex-nazirin işdən çıxarılması müxtəlif formalarda dəyərləndirildi. Müasir Müsavat Partiyasının sədri Hafiz Hacıyev məsələyə münasibət bildirərkən bir çox maraqlı fikirlər səsləndirib. Belə ki, partiya sədrinin sözlərinə görə Ziya Məmmədovun oğlu Anar Məmmədov xaricdə Azərbaycan əleyhinə, xüsusən də Prezident İlham Əliyev əleyhinə kampaniyaya başçılıq edib. Bununla bağlı çoxlu faktların olduğunu deyən Hafiz Hacıyev məhz belə bu səbəbdən də Prezidentin bu addımı attığını bildirdi. Ziya Məmmədovun oğlu Anar Məmmədov, bilirsiniz ki, Azərbaycan afişi kongresində dostluq cəmiyyətinin afişidə sədri idi və ona kifayət qədər pul verilmiş ki, orada müəyyən məsələləri orada həll eləsin, müəyyən Azərbaycanın xeyrinə təbliğat işləri barəsində Dağlıq Qarabağ məsələsinin həll edilməsində. Amma Ziya Məmmədovun oğlu Anar Məmmədov həmişə senatda, kongresdə atasının daha pis prezident ola biləcəyini orada senat kongres üzvləri arasında təbliğ edirdi və düşünürdü ki, o atasını bu təbliğatınla qurmaq Azərbaycanda atasını prezident edə biləcəkdir. Və Ziya Məmmədov andı İlham Əliyev koalisiyasında oğlunla bərabər birgə iştirak eləməsi bu faktdır, bu faktlar təsdiq olunubdur. Məsələn, Anar Məmmədovun Avropada o cümlədən qərb dövlətlərində Azərbaycanın sevməyənim və istər Azərbaycandan xaricdə təmsil olunan müəyyən qurbalar istər də anti belə də İlham Əliyev əksinə təbliğat aparan qüvvələri həmişə sponsorluq eləyibdir. Bu gizli məsələ deyil və çox ciddi faktlar var və bu faktları da biz zaman-zaman dövlətçilik naminə ölkə prezidentinə çatdırmışıq və o da bu gün məcburiyyət qarşısında qaldı. Gördü. Hafiz Hacıyev həmçinin ex-nazirin qudası, hazırki kənd təsərrüfatı naziri Heydər Əsədovun da anti İlham Əliyev kampaniyasında iştirak etdiyini deyərək nazir Əsədovun da cəzalandırılmasını səsləndirdi. Ziya Məmmədovla bərabər onun qudası Heydər Əsədov da bugün Azərbaycanda cənab tapşırıqlarını yerinə yetirmir və onun o qabiliyyəti də yoxdur ki, onu yerinə yetirsin. Ona görə də Anar əgər onun qızının yoldaşı Anar Məmmədov, Heydər Əsədovun evinəksinə xaricdə anti İlham Əliyev qrupasına qoşulubsa, Ziya Məmmədovla bərabər Heydər Əsədov da təcili vəzifədən kənarlaşdırılmalıdır və bilməlidir ki, bütün məmurlar İlham Əliyevə xəyanət eləmək, dövlətə xəyanət eləmək deməkdir. Azərbaycanın müstəqilliyinə xəyanət etmək deməkdir. Son olaraq ABŞ prezidenti Donald Trump Ziya Məmmədov münasibətlərinə də toxunan Hafiz Hacıyev keçmiş nazirin Trump vasitəsilə hökumətə təzyiq etməyə çalışdığını bildirdi. Ziya Məmmədov istəyirdi ki, Trump vasitəsilə o prezidentə siyasi təzyiq göstərsin və o vaxtda yadınıza gəlirsən mən sizin televiziyada olarkən dedim ki, Ziya Məmmədovun oğlu gedib bir şaşı çəkdirib, indi ola bilər ki, Trumpın qızı olsun ya olmasın. Ona görə tərəfdən mənim də münasibətlərim var idi, bunu şişməyə dəyməzdi. Və o vaxtdan mən dedim ki, Ziya Məmmədovun bu siyasəti yanlış siyasətdə apardığı, Trump kimdir? Trump kesin öz ölkəsində şeyləsin, Azərbaycanın qanunları var və qanunlarla da idarə olur. Ona görə də onların heç bir əlaqəsi yox idi. Bu mənada pul göndərmişdi, onlarla biznes işbirlikləri var idi. Amma biznes işbirliyi o demək deyildi ki, Trump gələn kimi Ziya Məmmədovu aparıb Azərbaycana gətirib prezident edib. Ona görə də düşünürəm ki, Ziya Məmmədovun siyasi cəhətdən savadsızlığı, onun böyük ambisiyası Məmmədovu bu səviyyəyə gətirdi, çatdırdı.